Badamlı. Adı ve dadıyla. Tabii mineral süfre suyu. Dünyaca məşhur pop ulduzu olan Lady Gaga'nın son klipindeki ermənilərlə bağlı verdiği gizli mesajdan xəbəriniz var? Bu klip baş verəcək hadisələri öncədən göstərirdi. Bu videonu mütləq diqqətlə sona kimi izləyin. Video keçməzdən əvvəl aşağıda yerləşən bəyən düyməsinə basaraq bizə dəstək ola bilərsiniz. Bildiyiniz kimi Lady Gaga'nın hər klipi insanlara gizli mesajlar verir. 911 adlı klip əslində sadə süjet xəttinə sahib olsa da, buradakı xırda detallar insanda təəccüb yaradır. 911 mahnısı başqa bir mövzunu əhatə etsə də, klip elə deyil. Bəs mahnı nədən bəhs edir? Bu mahnının əsas məğzi Lady Gaga'nın psixoloji dərmandan istifadə etməsidir. Mahnını müğənninin özü yazsa da, o dəfələrlə açıqlamasında beynini idarə edə bilmədiyini vurğulayıb. İndi də keçək klipə. Klipdə erməni və Misir mədəniyyəti nümunələrinin toxunuşlarını görmək mümkündür. Əslində elə klipin bəsit olması da bununla bağlıdır. Klip Ermənistan və Misirdə çəkilir kimi görünsə də, əslində o Meksikada lentə alınıb. İlk səhnədə qara at belində oturmuş, qara geyimli şəxs Əzrail mələyini təmsil edir. O qəzaya düşüb yerə yıxılan Lady Gaga'nı gözləyir. Lady Gaga sanki qəfil oyanır və Əzrailin arxasıca getməyə başlayır. İkisi də bir ibadətxanaya girirlər. Masonlara məxsus detallar yəqin ki, diqqətinizi çəkdi. Burada 16 güşəli ulduz diqqət çəkir. Bu, günəşin simvoludur. Klipdə həmin simvolun Lady Gaga'nın başının üzərində görünməsi onun seçilmiş, müqəddəs şəxs olduğunu göstərir. Təbii ki, bu inanc Yahudi və Xristiyanlarda var. Bunun İslamla heç bir əlaqəsi yoxdur. Lakin klipdə İslami inanclar da yer alıb, amma adi şəkildə yox, aşağılanmış formada. Bu epizodda başını tez-tez yerə qoyub səcdə edən, namaza çox bənzəyən bir obraz görünür. O mahnının ritmi ilə sistematik şəkildə başını yerə qoyub qaldırır. Əgər namazı səcdəni aşağılayırsa, bu çox təəssüf doğurucu haldır. Görünənlər ortada. Üstəlik klipin həmin hissəsində müğənninin özümü aşağılamağa davam edirəm deməsi məkanın həqiqətən də ibadətxana olduğunu və səcdə etməklə insanın özünü aşağıladığını qeyd edir. Elə həmin fotoda Gaga'nın yanında dayanan, başlarındakı papaqda Rom rəqəmləri yazılan yazı 911 ifadə edir. Yəni Amerikada çətinə düşən şəxslərin zəng etdikləri nömrə. Klipdə Lady Gaga əlindən gəldiyi qədər erməni və zərdüşlüyü göstərməyə çalışıb. Bu epizodda Lady Gaga əlində bir dini kitab saxlayıb. Onu açır və kitabın içinin boş olduğunu göstərir. Bu da dinin boş bir məfhum olduğunun mesajıdır. Bəs videodakı erməni faktorları hansılardır? Kəfənə bürünmüş bir adamı qucaqlayaraq ağlayan bir erməni qadın. Erməni dilində ehtiyatlı olun ifadəsi. Dünyasını dəyişmiş mülki əhali. Ayağı qandallı erməni əskəri. Klipdə Ermənistan Film Festivalı yazısı qıvılcımlarla dəfələrlə göstərilir. Sonda Lady Gaga'nın əslində qəzaya düşdüyü və oyandırılmağa çalışdığı göstərilir. Baş verən epizodların isə əslində yuxu olduğu mesaj olaraq bildirildiyi məlum olur. Bəs kliplə bağlı sizin fikirləriniz nələrdir? Klipdə gözümüzdən yayınan gizli mesajları görsəniz, mütləq aşağıda yerləşən şərh bölməsinə yazmağı unutmayın. Həmçinin fikirlərinizi də gözləyirəm.
Bugünlük bizdən bu qədər. Bu kimi videoların davamı üçün videomuzu bəyənməyi, paylaşmağı və Bir Bax YouTube kanalımıza abunə olmağı unutmayın. Növbəti videolarımızda görüşənədək. Hələlik.